özünü sözünə sipər et. Hazret-əlinin sözüdür. Çox mübarək, müqəddəs, həyati və praktiki əhəmiyyət olan bir sözdür. Və günümüzdə əvvəlki dövrlərdə olduğu kimi həmişə İslam aləmində öz yerini görə bilən bir sözdür. Sipər qalxan deməkdir. Elə bizim dilimizdə hər şey istifadə olunur. Muharibədə döyüşçü özünü qorumaq üçün sipərdən istifadə eləyir. Düşmənin nicəsini, oxunu, qıncını həmin qalxanla dəf edirdi. Özünü sözünə sifr ilə sədaqətə hazır ol. Hər bir halda sadiq, doğruçu, sədaqətli olmaq yalançılıqdan, yalandan əhdini sındırmaqdan, əhdinə xilaf etməkdən, vədini pozmaqdan uzaq durmaq. Həzrətlər buyurur ki, özünü sözünə qalxan elə. Qoyma sözünə zərbə dəysin. Qoysa nə zərbə dəysin. Sən əziyyətə qatlaş, zərərə uğra, lakin sözün yerə düşməsin, sözünü pozma. Sözünü tut, sözündə möhkəm dayan. İnsanın dediyi ilə rəftarı, iddia elədiyi ilə həyatı uyğun gəlmirsə, demək ki, onun münafiqlikdən, nifakdan, ikiüzlülükdən payı var. Nədir ki, hədislərdə qeyd olunur. Hədislərdə qeyd olunur. İslam cəmiyyətində insanların namaz qılmağı Nə bilim, səzdirəməyi, rüci eləməyi, səzdə və rökünü uzatmaları sizi aldatmasın. Görün onlar doğrusudurlar mı? Əmanətə riayət edirlərmi? Əgər eləmirlərsə, onun namazının, orucunun, ibadətinin heç bir xeyri yoxdur. İslam dini eee yalançıları, nakişləri Doğrusu və kişi eləmək üçün gəlməyib. Kişi olan insanları, zatı təmiz insanları, qanı gəni təmiz insanları daha yaxşı eləmək üçündür. Peyğəmbərimiz buyurur: "Mən gözəl əxlaqları tamamlamaq üçün göndərilmişəm. Demircimən gözəl əxlaq yadırama. Demircimən ki, naçizləri kişi elirəm. Deyic ki, kişiləri daha yaxşı kişi eləmək üçün gözəl insanları daha gözəl eləmək üçün göndərilmişəm. İnsanlar var ki, natəmiz insanlardılar. Hansı səbəbdən və ya da müvəqqəti bir aydınlanma ilə gəllər dinlər olurlar. Lakin bu xislətlər təmiz deyil. Qəlblər təmiz olmadığına görə sonra dində özlərinə uyğun bəhanələr tapırlar. Dinin arxasında gizlənirlər öz xəbizatlarını, natəmizliklərini dinin arxasında gizlədirlər. Dinin arxasında səncərlənirlər. Dini bir səncər, bir qalxan kimi istifadə edirlər. Bu zaman təbii ki, dəyen zərbədə onlara yox, onların qalxan kimi istifadə etdiyi dinlərinə dəyir. Cəmaət də deyir ki, əgər bu dindardırsa, belə dindarlıq olar, belə din olar dina qarşı bədnlər. Çünki adətən insanların e, dini məsələlərə bağlı dərki, dərəkəsi və bəsrəti kifayət həddə deyil. Buna görə sərf nəticə çıxardırlar. Gəlir, dindar olur, namaz qılar, sonra da inşallahın arxasında gizlənir. İnşallah təkcə yalançılığımızın adı olub. Əgər sən bir şey edəcəy və inşallah deyib söz verirsənsə, Bunun mənası o deməkdir ki, Allah qoysa, əgər eləməmisənsə, eləmək üçün ciddi çalışmamısansa, o deməkdir ki, Allah qoymayıb. Amma belə deyil axı. Yalan danışırsan, sadəcə inşallahdan bir bəhanə kimi istifadə edirsən. İnşallahla insanları aldadırsan. Halbuki inşallah İslamın tövhidin, müsəlmanlığın şüarıdır. İnşallah göstərir ki, hər bir şey Allahın izasıyla baş verir. Biz hər bir şey eləmək üçün çalışırıq Allahın istəyi ilə. Əvvəldən deyirik ki, Allah icazə versə mən bunu eləyəcəm. Bəs ey yalançı, nə üçün eləmədin? Nə üçün dediyim yerə gəlmədin? Dədim vaxta gəl, e, dediyim vaxta gəlmədin. Nə üçün söz verdiyin şeyi vermədin? Nə üçün borcunu qaytarmadın? Nə üçün iş istilərini vaxtında verməmsən? Nə üçün insanları inşallah deyib yola verirsən? İnşallahla, Allahın adınla, Allah qoysa ilə insanları aldadırsan. Allah təala Quranda buyurur: "Ə Allah yanında böyük günahdır söz verib bir şey eləməməyiniz." Anlatara Quranda salih insanları doğru danışan insanlar olaraq təqdim edir. Məsələn İsmail peyğəmbər haqqında buyurur ki: İnnahu kana sadiq al-va'd fa kana siddiqan nabiyya. O vədinə sadiq idi, doğru danışan bir peyğəmbər. Həm bizi yalan danışmaqdan, ə, söz verib əməl etməməkdən səçindirir. Həm gözəl insanların, parlıq simaların, doğru danışan insanlar olduğunu çatdırır, həm də bizə deyir ki, "Kunu ma'a sadiqin", doğrularla birlikdə olun. Doğru danışanlarla olun. Özü sözü doğru ulanlarla birlikdə olun. Onlarla yoldaşlıq edin. Yalançılardan, yalan danışanlardan, söz verib əmr eləməyənlərdən uzaq durun. Onlar çünki İslamdan uzaqdılar. Allahın peyğəmbərlərinin Allahın yolundan uzaqdılar. Əgər bizim örneyimiz Quran, öndərlərimiz peyğəmbərdirsə, peyğəmbərlərdirsə, nə üçün bizim həmişə iclaslarımız, toplantılarımız, məclislərimiz deyilən vaxta başlamır? Niyə özümüzü sözümüzə sिपərləmirik? elan vermişik, dəvətama göndərmişik, falan vaxtda tədbir başlayır. Niyə özümüzə zəhmət vermirik? Niyə özümüzü çətinliyə qatlaşdırmırıq? Ki sözümüzə ziyan gəlməsin, sözümüz pozulmasın, toplantılarımız gec başlamasın. Özü biraz zəhmətə sal, gedəcəyin yerə biraz tez çıx, amma dediyim vaxta çat. Nə üçün? Nə üçün qarşı tərəf vəzifə düşməlidir? Sən yarım saat, bir saat gözləməldin. Sən getsən gözdə. Sən əzələ düş. Sən evdən tez çıx. Olmazmı? Sən tədbirlərdə gecikənləri, məsuliyyətsizləri gözləyirsən. Ona görə toplantını mərzili sıfası yerişdirirsən. Bəs tez gələnlər, yəni vaxtında gələnlər? Bəs onların vaxtının, çağıpın kimi verəcək? Onlar nə üçün gəlib yarım saat bir vəc insanları Məsləhətsiz insanlar gözləməzdilər. Və bunların vaxtı vaxt deyil. Bizə alman dəqiqliyi yox, müsəlman dəqiqliyi lazımdır. Quran-Kərimin istədiyi, arzu etdiyi İslam müsəlmanlar lazımdır. Müsəlman dəqiqliyi lazımdır. Müsəlman cəmiyyəti saat kimi dəqiq işləməlidir. Əhləbeyt buyurur: Könələnə zinə və la təkun əleynə şinə. Bizim zinətimiz olun. Bizim bəzəyimiz olun. Bizim evimiz olun, yəni bizə ev gətirməyin. Bizə söz gətirməyin. Deməsinəcə bunlar da falan kəstənin ardıcıllarıdır. Bunlar da müsəlmanlardılar. Təsəvvürsənə görə sənin peyğəmbər və söz gəlir. Bu nə deməkdir? Qoysana görənə desinlər ki, Maşallah, bax, müsəlman belə olar. Gör necə dəqiqlidir. Söz verdiyişi vaxtında yerinə yetirir. Əgər əyri-çiyin şəbələrsə, əvvəlsən dey keçişə bilər. Əgər keçişə bilərsənsə, deyən keçişə bilərəm. Əgər ə, ə, hər hansı bir yerdə görüşməzdən qabaq sənin gəlməyə hansısa bir doğurdan da üzrlü səbəbə görə alınmırsa, Bunu zəngiləv əvvəldən bildirmək lazımdır. Nə üçün insanlara zəhmətə salırıq, amma özümüz rahatıq. Həzrət eldir, özünə siper ilə. Özünə siper ilə ki, sözün yerə düşməsin, sözvə ziyan gəlməsin, sözün pozulmasın. Arzum budur, işlərində intizamlı, dəqiq, sadiq qəlvət, yəni vədinə sadiq. Doğru dürüst insanlara deməyə alman. Deyəy müsəlman. Çünki işlərində intizamlı, dəqiq, sadiqəlvəd, yəni vədinə sadiq doğru dürüst adamlara deyib Quran müsəlman. Ey örnəyi öndəri Quran olan müsəlman. İşlərində intizamlı, dəqiq, sadiqəlvəd, yəni vədininə sadiq doğru dürüst doğru dürüst bir insan ol yəni müsəlman ol yəni müsəlman ol